Azərbaycanın baş prokuroru Ermənistan silahlı qüvvələrinin Yevlax rayonundan keçən boru kəmərlərinin yaxınlığına raket atması ilə bağlı cinayət işi başlayıb. Baş prokurorluğun məlumatında qeyd olunur ki, düşmən oktyabrın 6-sında saat 18:30 radələrində 9M525 qəlpəli Smerç nəslindən olub, böyük dağıdıcı qüvvəyə malik, içərisində 300 ədəd 9N235 kiçik bombalar olan reaktiv yayılım atəşli raketdən atəş açıb. Bu bombalar Yevlaxın Aran qəsəbəsindən keçən Cənubi Qafqaz genişlənmiş boru kəmərinin boru xəttinin üzərinə, bir hissəsi həmin əraziden keçməklə xam nefti Qara Dəniz sahilinə nəql edən Qərb ixrac boru kəmərindən 120 metr məsafəyə, digər hissələri isə həmin qəsəbədən keçən Bakı-Tbilisi-Ceyhan neft kəmərindən 100 metr məsafəyə səpələnib. Baş prokurorluq bəyan edir ki, terrorçuluq cinayəti planlı şəkildə törədilib. SOCAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərinin Təşkil İdarəsinin rəis müavini İbrahim Məhmədovun sözlərinə görə, hazırda boru kəmərləri normal işini davam etdirir. Buna görə bu dəhliz, bu boru kəmərləri Avropanın enerji təhlükəsizliyi üçün olduqca mühümdür. Azərbaycan üçün mühüm olduğu qədər Avropa üçün də mühümdür. Buna görə də Ermənistanın bu hücumu əslində həm də Avropanın enerji təhlükəsizliyinə qarşı bir təhdiddir və təhlükədir. Bu təhlükə daimidir. Daha əvvəl də mövcud olub. Ermənistanın bizim neft boru kəmərlərimizi ya ələ keçirmək ya da ki vurmaq cəhdləri keçmişdə də olub. Ən son isə iyul ayında Tovuz istiqamətində deməli həmin boru kəmərindən keçdiyi nisbətən dar bir dəhlizdə ermənilərin hücumu dəf edilmişdir və daha əvvəl, bir neçə il əvvəl Ermənistan tərəfi Azərbaycan neft və qaz infrastrukturunun vurulması üçün xüsusi təlimlər keçərək bu planı modelləşdirmişdir. SOCAR təmsilçisi bildirir ki, işğal faktorundan qalxmadıqca bu enerji layihələrinə təhdid və təhlükə davam edəcək. Azərbaycanın neft-qaz infrastrukturunu hədəfə almaqla Ermənistan təkcə bizim ölkənin deyil, Avropa İttifaqının da enerji təhlükəsizliyinə qarşı ciddi təhlükələr yaradır. Avropa İttifaqının və Avropa ölkələrinin enerji təhlükəsizliyi üçün və Azərbaycan üçün olan bu təhdid hazırda Azərbaycanın milli ordusu tərəfindən aradan qaldırılmaqdadır və bu boru kəmərlərimizin təhlükəsizliyini əsas təmin edən faktorun məhz hazır ki, sülhə məcbur etmə əməliyyatıdır ki, Azərbaycan milli ordusu tərəfindən həyata keçirilir və Azərbaycanın işğal altında olan əraziləri tam azad edildikdən sonra artıq bu təhdidlərə və təhlükələrə də bir dəfəlik son qoyulacaq və dayanıqlı olaraq bu regionda boru kəmərlərimizin təhlükəsizliyi təmin olunacaqdır. Hazırda BP Azərbaycan şirkətinin regionda bütün biznes əməliyyatları adi rejimdə davam edir. Şirkətdən CBC bildirilib ki, BP Azərbaycanda mülki yaşayış yerlərinə və infrastruktur obyektlərinə hücumlardan çox narahatdır. Qeyd edək ki, Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva da məsələ ilə bağlı dünya dövlətlərinə və beynəlxalq təşkilatlara müraciət edib. Fərəz Sabirqızı, CBC.